Heç bir müayinədən keçməyib 10 manata sağlamlıq haqqında arayış almaq mümkündür. Əməkdaşlarımızın xüsusi araşdırması bu məsələ ilə bağlı bəzi məqamların üstünü açıb. Gözünüz bizdə olsun, irəliyən dəqiqələrdə mövzu ilə bağlı geniş sücretimiz olacaq. Xəbər bələdçiniz Səbinə Qafarovada əvvəlcə anonslara diqqət. Horadiz-Zəngilan avtomobil yolunun əsaslı təmirinə başlanılır. Bu məqsədlə dövlət büdcəsindən 31 milyon manat ayrıldı. Belqorod yenidən PUA hücumuna məruz qaldı. Rusiyanın ən böyük şirkətlərindən birinə ziyan dəydi. Sosial şəbəkələrdə görüntüləri yayılan itlər sağdı. Onlara qarşı qeyri-insani rəftar edən şəxslər danışdılar. Bu arayışı almaq üçün burada hər hansı məbləq ödəməlidir vətəndaş? Qəti olaraq. Narkoloji dispanserdə rüşvət əməliyyatı, Baku TV-nin araşdırması hansı faktları gün üzünə çıxardı? Anonslarımızı izlədi, indi isə daha ətraflı. Prezident İlham Əliyev 61 kilometr uzunluğunda Horadiz-Zəngilan avtomobil yolunun əsaslı təmiri ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Sənədə əsasən bu məqsədlə dövlət büdcəsində nəzərdə tutulan prezidentin ehtiyat fondundan Avtomobil Yolları Dövlət Agentliyinə 31,4 milyon manat ayrılıb. Davam edirik. Göygöldə 2 nəfər güclü yağışların yaratdığı selin qurbanına çevrilib. 3 nəfər isə təbii fəlakətdən son anda xilas edilib. Bu barədə Daxili İşlər Nazirliyindən məlumat verilib. Kimdi o? Ay görə kimdi o? Açın! Ay Allah! Açın! Adam apar, adam, adam! Uşaqlar görübdür, nəcəf var, bax oranın yiyəsi. O ki elib ki, yəni qaçın. Orada tutublar, orada. O yerə gəlib, çünki qolları yorulub, gəlib, özlərini bıraxırlar. Baş vermiş hadisə ilə əlaqədar Göygöl rayon polis şöbəsinin əməkdaşları dərhal hadisə yerinə çatıb. Orada nəqliyyatın hərəkətində yaranan sıxlığın aradan qaldırılması, vətəndaşların həmin sel axınından çıxarılması, mal qaranın və digər mülklərin zərər görməməsi üçün təxirə salınmaz operativ tədbirlər həyata keçirib. Bundan başqa polis əməkdaşlarının keçirdikləri müvafiq tədbirlər nəticəsində 3 nəfər şəxs Vüsal Həziyev, Turac Məmmədova və Vüsalə Həziyeva sel axınından xilas edilib. Onların yüngül bədən xəsarətinə ilkin müdaxilə göstərilib. Daha sonra Göygöl rayon polis şöbəsinə daxil olan 2001-ci il təvəllüdlü İbrahim Qurbanov və 1954-cü il təvəllüdlü Muxtar Hüseynovun sel axınına düşərək itkin düşməsi barədə məlumat əsasında müntəzəm axtarışları həyata keçiriblər. Gəncə şəhər baş polis idarəsinə və Göygöl rayon polis şöbəsinə məlumat daxil olub ki, səhər saatlarında Muxtar Hüseynov və İbrahim Qurbanovun meyitləri Gəncə çayının Gəncə şəhərindən keçən hissəsində aşkarlanıb. Dərhal polis əməkdaşları hadisə yerinə gələrək hər iki şəxsin meyidini çıxararaq müvafiq ekspertiziyə təqdim edib. Hazırda araşdırmalar davam etdirilir. Hadisə ilə bağlı əlavə məlumat veriləcək. Güclü yağış ümumiyyətlə qərb bölgəsində həyatı iflic edib. Evlərə və küçələrə su dolub, sel avtomobilləri mal qaranı aparıb. Mayın 25-də axşam saatlarında Gəncəyə yağan güclü yağış fəsadlar törədib. Yağış suları yeni Gəncə yaşayış massivində fərdi evlərin həyətlərinə dolub. Ərazidən keçən kanalın istifadəsiz olmasına aldanaraq burada məskunlaşan sakinlər artıq üçüncü dəfədir ki, sürprizlə qarşılaşırlar. Güclü yağışlar zamanı kanalla gələn sel evlərə və yollara ziyan vurur. Hazırda ərazidə işləyən texnika kanalın istiqamətini dəyişərək selin daha ciddi fəsadlar törətməsinə mani olmağa çalışır. Sel basıb balçılı göl, deyirlər göl var orada, balıq gölü var. O gölün qabağını açıb bütün evləri su basıb. Böyük qonşunun evidir. Bütün səfər su içində qalır. Yolumuz gör nə gündədir, nə baxan var, nə bir şeyləyən var. Bizə 40 yağış yağan kimi yuxarıda deyirlər göl var, o daşır, gəlir bax belə bir ziyanlıq verir, evlərə dolur.
Gəncədə yerləşən Heydər Əliyev Park kompleksindəki süni göl daşıb, ətrafdakı yayışı obyektlərinə ziyan dəyib. Ziyanımız böyükdür. Yəni 3 dənə xala deyilir ki, üçü də suyun altındadır. Yəni, hal-hazırda indi gözləyirik, qoca və nə olur, suyun azalmasını gözləyirik. Güclü yağış Göygöldə də ciddi fəsadlar törədib. Leysan yağışlar vəsait Göygöl rayonunun 4 kəndində infrastruktura ziyan vurur. Topal Həsənli kəndində isə kommunikasiya xətləri qırıldığından elektrik enerjisi və mavi yanacağın verilişində fasilələr yaranıb. Hazırda elektrik enerjisinin verilişi bərpa edilsə də, qaz xətləri hələ bu vəziyyətdə olduğunda mavi yanacağın verilişi bərpa edilməyib. Leysan yağış ardından da güclü sel kənddə həyatı bir neçə saatlıq iflic edib. Kommunikasiya xətlərinin qırılması nəticəsində yol bağlanıb, selin yuyub apardığı bir neçə avtomobil yararsız hala düşüb. Mən evdə idim, maşın evin qabağındaydı. Mən yürüdüm, gördüm xarxaxar nəsə gəlir. Elə başımı çıxartdım ki, seldir. Yürüdüm, maşına çatdım ki, maşını çıxardım. Maşını götürdü, qaldıranda özüm düşdüm suya. Uşaqlarımızı apardım, bir şey maşın cəhənnəməyindir. Uşaqlar yenə aynadan çıxardıblar. Mən maşından düşənmədim. Gördüm, gedir, maşın gedir, əlimi atıb zorla setkadan tutdum. Özümü zorla saxladım, maşınımı gətdi, orası çıxdı, oradan maşın. Təxminən saat 19 radələrində Göygöl rayonunun qərb istiqamətində yağan güclü leysan yağışları nəticəsində rayonun Kərəmli, Topal Həsənli, Şəhriyar, Zurnabad kəndlərində sel sularının miqdarı artmış və Topal Həsənli kəndi istiqamətində yol hərəkət infrastrukturuna, qaz, işıq infrastrukturuna ciddi ziyan dəymişdir. Aidiyyəti qurumlar xidmət təşkilatlarını hadisə yerinə cəlb olması nəticəsində aparılmış zərri təxirəsalınmaz işlər nəticəsində ilkin ziyan aradan qaldırılmış. Hazırda Gəncədə və Göygöldə selin fəsadlarının aradan qaldırılması istiqamətində işlər davam etdirilir. Bir müddət əvvəl sosial şəbəkələrdə paylaşılan yeni doğulan it balalarına qarşı xoşa gəlməz rəftar geniş narazılıq doğurdu. Əməkdaşlarımız həmin videonu çəkənləri tapıb bu hərəkətlərinin səbəbini öyrənməyə çalışıblar. Sosial şəbəkələrdə yayılan bu görüntü cəmiyyətdə kəskin etirazla qarşılanıb. Araşdırmamız zamanı məlum oldu ki, görüntülər Biləsuvarın Ağayır kənd sakini İsmail Şəmsizadə və dostu Azər Quliyev tərəfindən çəkilərək yayılıb. İtlər bağlamışdı, o zaman itlər yeri batıq olduğu üçün o itlərin yerini ayırdım. Çəkdiyi TikTok-a qoydum, bu vəziyyətə gəlib çıxacağını bilmirdim, ona görə çox peşmanam. Öz həyətimdə də bu dəqiqə it saxlayıram. İt mənim hal-hazırda dostum kimi şeydir. Hər zaman qoyuna gedir, məndən gəlir. Biz öz itlərimizi yəni saxlayırıq, yəni qoyuna görə yəni çaqqaldan, canavardan müdafiə eləmək üçün. Çəkməkdə başqa niyyətimiz yoxdur. Olubdur, yəni üzr istəyirik, yəni bağışlayın. Görüntüdə qeyri-humanist davranılan küçüklər sağ-salamatdır və İsmailın himayəsindədir. Qeyd edək ki, hər iki şəxs artıq əməlinə görə müvafiq orqanlar tərəfindən cəzalandırılıb. Cəmiyyətimizin bu cür hadisələrə kəskin reaksiyası sevindirici haldır. Ümidvarıq, ictimai qınaq sayəsində bəzən heyvanlara olan münasibət müsbətə doğru dəyişər. Qeyri-humanist davranış sərgiləyənlərə qarşı bu bir dərs olar. Davam edirik. Müəllimin valideynə zəng edərək onun övladının narkotik satdığını iddia etməsi insidentə səbəb olub. Məsələ ilə bağlı həm sözü gedən təhsil ocağı, həm də Daxili İşlər Nazirliyindən açıqlama verilib. Çəkmə də qardaş. Mikrofon ağzını kör oyna. Eləmə qardaş, onu söndür. Yasamal rayonu 158 nömrəli orta məktəbdə müəllimlə valideyn arasında insident yaşanıb. Metamfetamin satdığı iddia olunan 10-cu sinif şagirdi Mehdi Məmmədlinin atası direktorun otağında həmin məktəbdə dil ədəbiyyat fənnini tədris edən Səhər Əhmədovaya hücum edib. Məsələ ilə bağlı adı çəkilən məktəbdə olduq. Kadrlardan da gördüyünüz kimi çəkiliş aparmağımıza və direktorla görüşməyə imkan vermədilər. Uzun müddət gözlədikdən sonra məktəbdən nəhayət açıqlama verən oldu. Azərbaycan dil və ədəbiyyat müəllimi Səhər Əhmədova bizim bir 12 sinif şagirdinə evlərinə zəng edərək valideynin dediyinə görə ona böhtan atdığını bildirib. Və valideyn səhər saatlarında hər iki valideyn, şagirdin ata və anası valideynlər məktəbə dəvət olunmuşdur. Onlarla söhbət aparılan zaman müəllimlə valideynlər arasında insident baş verdi. Lakin biz çox çalışdıq ki, müəllimədən
izahat alaq, izahat verməkdən imtina etdi. Nümunəvi şagirddir, davamiyyəti normal şagirddir, yəni hər zaman gəlir. Ola bilər, idmanla məşğul olan uşaqlar biz bilirik ki, biraz dərslərə zəif olur, amma bununla bərabər həmişə nümunəvi şagird olub. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyindən bildirdilər ki, qeyd olunan məlumat ərazi polis orqan əməkdaşları tərəfindən tam və hər tərəfli araşdırılıb. İddialar öz təsdiqini tapmayıb. Əlavə olaraq bildirirəm ki, bu iddialar qərəzlidir. Haradan və kimdən qaynaqlandığı müəyyən edilib. Heç bilirdiniz ki, narkoloji dispanserdən cəmi 5 dəqiqəyə heç bir analiz vermədən, müayinədən keçmədən arayış ala bilərsiniz. Yetər ki, əliniz cibinizdə olsun. Şikayət əsasında əməkdaşlarımız sözü gedən müəssisədə olublar. Bu zaman hansı faktlar ortaya çıxıb, sıradakı sürətdən biləcəksiniz. Məni niyə çəkdirsən bu vaxt? Siz sındıra bilməzsiniz. Gəl, xırdalayın. Bizə şikayət daxil olub, daha doğrusu rəylərdə bildiriblər ki, Bakı şəhər narkoloji dispanseri, Yasamalda yerləşən narkoloji dispanserdə rüşvətlə arayış ala bilirsiniz. Heç bir narkoloji testdən keçmədən. İndi bunu yoxlamağa gedəcəyik. Mikrofonu qoyuram burada və gizli kamera ilə içəri girəcəm. Görək, ala bilirik mi arayış? Bacak kesin bakları 9'dan 5'i gel götürürsünüz, hazır olacak. Yaxşı. Kimse gel götürdü. Sözüm gel götürürüz. Maşından usta fark vermeli. Tamam, bir şey kimidi? Bir suyun ikiye kimi. Məsələn, nə edirsən? Gəl, xırdalar. Çox sağ ol. Çox sağ ol. Bəli, gördüyünüz kimi arayışı aldım. Heç 5 dəqiqədə çəkmədi. 10 manat ödəniş elədim, hətta 50 manatdan xırda ilə. Yəni xırdaladılar, özləri pullarına çıxdılar. İndi girək içəri, stop vermirik, zaur. Girək içəri, görək, ümumiyyətlə bu nə bazardır və belə bir şey nə dərəcə doğrudur. Qanun pozuntusu, rüşvət, bunlar hamısı öz yerində. Bir də burada ayrı məsələ var. Mən taksi sürücüsü kimi arayış istəyirdim. Və məlum oldu ki, taksi sürücüsü işləyirsənsə, işləmək üçün narkoloji testdən keçməyinə ehtiyac olmur. Qalib doktor. Qalib. Bakı şəhər narkoloji mərkəzinin direktoru. Qalib müəllim. Qalib müəllim. Baxın. Qalib müəllim, bir sual verim. Bu arayışı almaq üçün burada hər hansı məbləğ ödəməlidir vətəndaş? Qəti olaraq. Dispanserin direktoru 10 manat alıb arayış yazan xanımı otağa dəvət elədi. Təriqə xanım, bir də zəhmət olmasa bura gəlin. Faktiki olaraq bu arayışı biz xanımdan aldıq. Xanımın adı soyadı necə idi, üzr istəyirəm. Quliyeva Təriqə xanım və bununla bağlı da çəkiliş materiallarını siz gördünüz. Mənim yoxlamaq lazımdır. Siz belə dediniz ki, yoxlamamış verirlər. Belə yox, yox. Siz də bəli. Baxın, mənim nə deməyimdən asılı olmayaraq, sizin icazəniz var məndən pul almağa? Siz özünüz verdiniz, mən sizdən dedim pul verin ki, mən sizə... O görüntülərdə var bizdə, görüntülərdə biz onu təqdim eləyəcəyik. Və qəfil qışqıra-qışqıra otağa bir xanım daxil olur. Daha sonra məlum oldu ki, o da dispanserin əməkdaşıdır. Mənim dostlarımdan birinci məni çəkdiniz. Zahid, telefonu ver mənə. Qardaş, qardaş. Anam, qurban olum. Məni niyə çəkdirsən bu vaxt? Siz sındıra bilməzsiniz. Bu xanım kameramızın işığını sındırdı. Sındırmaq yox, mən səni nə etdim, mən çəkdirsən bu vaxt? Sizi çəkdiyimi görmüşsün. Mən işığı mənim üstümə verdim sən. Daha sonra əraziyə Yasamal rayon polis idarəsinin əməkdaşları gəldilər. Biz məsələni onlara izah elədikdən sonra hadisə ilə bağlı ilkin araşdırma başladıldı. Yasamal rayon polis idarəsindən əməkdaşlar yaxınlaşıblar bura. Sadəcə bildirdilər mənə ki, az öncə
biz öz işimizi görməliyik. Hər halda bu istintak məsələsi ola bilər, araşdırma ola bilər. Ona görə biz çəkilişi hələ ki saxlayırıq, amma bizim kameraya dəymiş zərəri də polis araşdıracaq və buranın kamera görüntülərini də çıxaracaq. Bizə təzyiq göstərən əməkdaşlarla bağlı da tədbir görüləcək. Hər halda polis buradadır. İndi Yasamal rayon polis idarəsinin əməkdaşları bildirdi ki, biz Yasamal rayon prokurorluğuna getməliyik çəkiliş qrupu olaraq. Yəni bu baş vermiş insidentlə bağlı biz də hal-hazırda Yasamal rayon prokurorluğuna gedirik. Bütün qanuni şəkildə çəkilişlərimizi eləyəcəyik. Yasamal rayon prokurorluğunun daxilində çəkiliş eləməyə icazə olmadığına görə mən indi mikrofonu verirəm Zaura, bizim operatora və özüm mənə deyirlər ki, içəri keçim. Zaur, buyur. Biz Yasamal rayon prokurorluğuna dəvət olunduq və orada bizim hadisə ilə bağlı izahatlarımız alındı. Amma nədənsə, məhz bu dispanserin həkimləri və ya direktoru bura dəvət olunmamışdı. Hər halda, hadisənin nəticələri ilə bağlı tamaşaçılarımıza məlumat verəcəyik. Yasamal rayon prokurorluğunda araşdırmalar davam etdirilir. Təəssüf ki, taksi sürücülərindən daxil olan şikayətlərə baxdıqda bu hadisələrin təsadüfən baş vermədiyinə bir daha əmin oluruq. Təsəvvür edin, narkotik istifadəçisi sürücü 10 manat verib sağlamlıq haqqında arayış alıb oturur sükan arxasında. Beləliklə neçə-neçə insanın həyatını təhlükə altına atır. Deməli, bu sahədə islahatlara həqiqətən ciddi ehtiyac var. Davam edirik. Rusiyada Belqrad ətrafında gərginlik səngimək bilmir ötən gecə vilayət yenidən PUA hücumlarına məruz qalıb. Məlumata görə hava zərbələri nəticəsində yaşayış evlərinə ziyan dəyib. Naməlum pilotsuz uçuş aparatından Belqrad vilayətindəki Qazpromun binasına partlayıcı atılıb. Bu barədə Rusiyanın kütləvi informasiya vasitələri məlumat yayıb. Bildirilib ki, Oktyabrski kəndində baş verən hadisə nəticəsində binanın pəncərələri sınıb, fasad və dam örtüyünə də ziyan dəyib. Mayın 26-sına keçən gecə isə vilayətin Novaya Tavaljanka kəndinə çoxlu sayda puanın atıldığı, onlardan birinin yaşayış evinə düşdüyü, digərinin isə Rusiya silahlı qüvvələri tərəfindən məhv edildiyi bildirilib. Qeyd edək ki, son günlər Rusiya mediasında Ukraynalı diversantların mütəmadi olaraq Belqrad vilayəti və yaxın kəndləri müxtəlif silahlardan atışa tutduğu barədə məlumatlar yayılır. Rəsmi Kiyev isə bütün ittihamları rədd edir. Və sonda Norveçdə vətəndaşlara çağırış edilib. Rusiyanın casus balinasının artıq ölkənin daxili sularında üzdüyü. Bu səbəbdən insanların son dərəcə diqqətli olmaları xahiş edilib. Norveç Balıqçılıq İdarəsi vətəndaşlardan Rusiyanın casus balinasından uzaq durmalarını xahiş edib. Beluga balinaları ilə təmasdan çəkinin Rusiyanın casusu olan balina Oslo-Ford körfəzinin daxili hissəsində yaşayır deyə Norveç Balıqçılıq İdarəsinin rəhbəri Franka Bakke Yensena vətəndaşlara müraciətində qeyd edib. O, həmçinin qayıqlardan istifadə edən şəxslərdən son dərəcə diqqətli olmalarını xahiş edib. Məlumata görə, Vladimir ləqəbli balina Rusiyadan üzüb gəlib. Belə ki, 2019-cu ilin yazında Norveçli balıqçılar kamera quraşdırılması üçün yerləri olan xüsusi hazırlanmış kəmər taxılmış ağ balina görüblər. Kəmərin üzərində isə Sankt-Peterburqdan olan bir şirkətin loqosu olub. Hələlik sizə çatıracaqlarımız bunlar idi. Siz isə gördüyünüz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət etməyi unutmayın. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkə hesablarımızdan da izləyə bilərsiniz. Diqqətinizə görə təşəkkür edirik. Sağ olun, sağlıqla qalın.